Lamiye ve Ülviye'nin axtarışı devam edir. Özünüzü günahkar durumuna salmayın bala. Çıxın ortaya. Ata efirə bağlanıp kızının kaynanasının yalanını ifşa etdi. Ülviye'nin yoldaşına sual versin ki, sən 7 ildə bir dəfə evinə getmişsən sən. Bacılar həqiqətən mi ərləri tərəfindən işkəncələrə məruz qalıb? Mənim uşaqlarımın düşməni kaynanasıyla yoldaşıdır. O gəlmə, dağlar çəkirdi neçə dəfələrindən. Bu kızların bugünə düşməsi anasında da anası da hər şeyi bilir. Səni axtarıram, bacıları tapa biləcək mi? Axır gecə tezi bilirəm, xoş qədim xanım, bu işin üstünü açacaq. Bu efirdə bir çox sirlər açılacaq. Bugün səni axtarıram da.